Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Bu videoya baxırsınızsa deməli Triginta Septem kanalındasınız və meymunların oyununu yenidən oynamağa başlamışam. Afrika. Bu dişləri olan quşa bax ala. Meymun, balaca meymundur bu, ağ meymundur. Xatırlayırsınızsa yeni kanalımın ilk videolarından biridir və TikTok'da paylaşdığım ilk videolardandır. Burada bu bunu yiyəcək. Yox, yemədə. Ancestors Humankind Odyssey. Ancestors nədir? Əcdadlar insanlığın Odisseyası. Odisseya nədir Azərbaycan dilində? Ya ümumiyyətlə tərcümə olunan mı sözdür, mü bilmirəm. Qısaca təkamül nəzəriyyəsinin əsasında yaradılmış bir oyundur. Hansında göstərir ki, meymunlardan insanlar necə yaranıb təkamül nəzəriyyəsinə əsasən. Və bu pişik, cındır pişiklər mənim yadımdadır. Bu cındır krokodillər, cındır pişiklər. Xatırlayırsınızsa əvvəl, əgər o oyun seriyasına baxmışsınızsa ki, o oyun seriyası çox qısa oldu, çünki məndə save-lər silindi. Xatırlayırsınızsa orada meymun götürüb təkamül eləməyə başlayırdıq. Və düzün desəm hər şeyi unutmuşam. Bildiyim qədər burada meymun ölür. Deməli nə eləyirik? Meymun oluruq. Gedirik, kəşf eləyirik, araşdırırıq. Beynimiz böyüyür, gedirik, nəsə təkamül eləyirik. Təkamül xalından istifadə edib daha güclü meymun eləyirik. Və salam. Və burada bizi quş yiyir. Bilə, quşun yekəliyinə bax. Nə var, getdi bax. Şart. Of. Bu da bizik. Qorxma bala, qorxma, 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 gəl. Qorxma balaca, gəl, qorxma, gəl, gəl tötəşini yərəm, gəl. Gəl çıx çölə, gəl. Gəl, gəl, uy, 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 sənə qurban, gəl. Gəl, gəl, qucuma, bilirəm, mamanı yedilər, amma zato papan yaşayır. So, indi deməli tema nədir? Bu balacanı götürüb qayıtmalıyıq şey, ofisə deyəsiydim. Bizim yuvamıza. Ofis olsam bir şeydir onsuz da. Hadi bla, qeyd eləyin, balacanı xilas eləyib gəlmişəm. Davay bla, qonaqlıq, qonaqlıq. Qonaqlıq bla, qonaqlıq, qonaqlıq. İlk maaşımı alanda dostlarım. Hə, bəs anası hanı bunun? Anası hanı? Deyir hanı bəs ana? Ana bəs şey... Oh, yo bla, bıraxın mən bla, bıraxın bla, o quşu öldürəcəm. Anasını ağladacam quşun bla. Şey, dayan, mən bu sinimdəki poxu nətər salım. Mən bunu araşdırmalıyam birinci əşyanı, əlimə aldığım əşyanı. Və onun xüsusiyyətini öyrənmiş olurum da, yəni ondan nə eləmək olar. Bunu araşdır, görüm daşı. Daşları çubuqlarla qaldırmaq olur, bildiyim qədər. Oh, o bilə, daş bilə, daş bilə. Bu oyunda ən zəhləm getdiyim şey heyvanlardır. Ki həmən heyvanlar bizim həyatımızı oy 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 götürə, daşı götür. Bizim həyatımızı qara eləyəcək, günümüzü qara eləyəcək, əgər vaxtından ondan döyüşməyi öyrənməsək. Bu oyunda progres təkamüllə hesablanır, yəni təkamül eləməliyəm. Təkamül eləyəndən sonra mənə bu dövrdə öyrəndiyim şeylərin sayından asılı olaraq xal verir. Yəni bir növ nəsillərə bölünür, 30 illiklərə bölünür, ya 30 ya 10 nəsillərə bölünür və bu nəsildə mən nə elədimsə, növbəti nəsil üçün mənə xal sayılır. Yəni bir növ məntiqlidir də, əvvəlki nəsil nə öyrənirsə, növbəti nəsil ötürür. Bu səbəbdən də, nəsə xırt səsə işitdim, xoşuma gəlmədi. Bu səbəbdən də bacardığım qədər çox şey öyrənməliyəm. Həmən o meymun ölüsünü götürəndə mənə xal verir, sümüklərini görəndə. Onu da gerək belə bura düşəm, risk eləmirəm hələ ki. Yox, yox. Gözlə, gözlə. Meymun ölüsünə baxmamışdan əvvəl yemək lazımdır, gözlə. Bunu kəşf elə, bu yumurtadır. Bu da yeməlidir bu arada. Prosta deyəsən zəhərləyir mənim birinci dəfə, çünki belə şey yeməmişəm indiyənə kimi. Qarın ağrısına salacaq. Oy, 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 mənə nəsə şey elədi. At, bilət. At, bilət, ziyan ver bu quşa. Bizim dostumuzu bilət öldürdü.
Yaraları sarmaq üçün bizə burada bir dənə xüsusi bitki var, o lazımdır. O bitkini də birinci gedib öyrənməliyəm. Bax görürsüz ağ orada. O da pambıq fason bir şeydir. Və buna bax qan tökülür üstümdən mənim. Mənə heç ləzzət eləmir də o. Və salam, yaralarımız sağalır. Necə sağalır bilmirəm, möcüzəvi şəkildə sağalır. Mən bu oyunda çox mənfi təcrübəm var hoppanmaqla. Çünki hoppanıb neçə dənə meymunu öldürmüşəm. Yadınızdadırsa, baxan adamlar bilər. Aha, ağlım inkişaf eləyir, yes. Amma belə deyim də sizə, bu meşədə bizi gözləyir ilanlar, pişiklər. Hələ ki, krokodillər yoxdur. Gözlə gör, mən suyu kəşf eləyirəm. Bu boyda yekən meymunam hələ su nədir bilmirəm. Aha, xatırladığım şeyi unutmuşam. Nətər, nətər, burada da mı sklerozam, amıq? O oğraş meymunu görürsüz, tək meymunu. Arada belə şeylər olur. Meymunlar bəzən tək qalır. Gedib o meymunları xilas eləyəndə bizim komandaya qoşulurlar, bizim takıma qoşulurlar. Daha doğrusu bizim tayfaya qoşulurlar. Bizə də xeyir eləyir çox meymun olmağı. Salam ölək. Əlindəki çöpü araşdır, görürsünüz. O, çöp. Uyda, nə qəşəkdir bu. Yox, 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 meymun, yox. Bıla. Hadi, ay bıla. Ağlım Assassin's Creed'e da gedir. Dedim, belə basılı saxlayacağım, sürüşe sürüşe düşecek. Gözlü görmə. Yemek burada var. Ay bıla, zəhərlənmişəm. Ayağım qırılıb. Yuxum gəlir. Meymunu vabşi itirdim bıla. Meymun oradaydı. Mənim evim hardadır. Getdi, getdi. Deməli meymuna yemək tapa bildi, amıq. Gedək arxamca. Deməli bu xiyara yemək tapdı. Xiyar da deyelim, meymuna yemək tapdıq. Meymun oldu bizim tərəfimizdən, acıymış prosta. Tullana bildin mi amıq? Aaa! Amıq xara tullandın. Gəl amıq, gəl, xoş gəlmişsən. Ala, yıxılanda harasınsa qırıb, 100% bu. Gəl, bləd. Gəl, xoş gəlmişsiniz, yığışın, bləd. Bu yeni dostumuzdur, bizim evimizə xoş gəlib. Gəl, öpüm, gəl, öpüm, gəl, öpüm, gəl, öpüm. Xoş gəlmişsən, səfalar gətmişsən. Hoş da sırası, çox sağ olun, eviniz şən olsun zaten. Deməli, bu oyunda ən maraqlı temalardan biri. Heyvanları cütləşdirmək. Ki... Hə, birələr tapıq yeməliyik. Vso, bunlar indi cütlük oldu. Bunlar cütlük olandan sonra gəlsən, çağırırsan bura, uzanırsan. Çağırırsan erkəyi bura. Hə, və eləyirsiniz Mokoko. Mokoko eləyirsiniz ki, uşaq olsun. Qəşək. Davay, doğuş həyata keçir. Nəysə, burada doğuşun ilk səhnəsini sizə göstərim. Bax, belə bir şey olur hər dəfə. Belə mənalı-mənalı meymun balası göstərirlər. Qanın içində zatdı belə. Nəsə bezdim. Çağır görmə erkəyi. Şo, bir dənə də doğuş oldu, qəşək. Çox qəribə bir sistemdir burada. İnkişaf elətdiririk meymunu. Yeni bir şey açırıq. Yəni güc olaraq, bacarı olaraq. Amma o yaddaşda qalması üçün bizə meymun balaları lazımdır. Nə qədər çox olsa, o qədər çox şey yadda saxlaya bilirik. Biz məsəl üçün buna düymə vurduq. Artıq 2 dənə əl istifadə edə bilirik. Bu yaddaşda qalsın deyə biz meymun balası olmalıdır bizdə ki, növbəti nəsilə bu bilik ötürülsün. Yəni bir bala, bir nöqtə, bir dənə meymun balasıdır növbəti nəsilə ötürülmək üçün. Əbabşim, bunu belə eləyirik. Çubuğu təmizləyirik. Çubuq olur, iti çubuq. Bunu belə dəyişirik. Əlimizdəkini öyrənirik. Şo, iti çubuq. İti çubuq, iti çubuq. İti çubuq. İndi iti çubuğu bilsəm nə alacaq? TT olsaydı konkret bir cavab verərdi. Magda olsaydı eyni cavab verərdi. Amma yox, onu eləməyəcəyik. Biz siz nə eləyəcəyik? Burada daş olan yer olmalıdır. Gedib orada daşı qaldırmalıyıq. Şo! İndi bu nədir? Götür görüm. Bu nədir belə? Yumurtad, yox, göbələymiş, hala.
Yaşıl göbel, yaşıl da deyil, mavi göbelekli ağ xətlərlə. Belə şeytan deyir ki o zəhərlidir, amma ye geçsin görək nə olur. Oh, qarın ağrısına düşdü. Nədir, yeməlidir bu da. Ye geçsin. O, soyağa qarşı dözümlülük, sümük qırığına qarşı dözümlülük. Ye geçsin, nə yarpaqlar amıq. Bu nə yarpaqlardır belə möcüzəvi dərman yarpaqlar. Aha, nə acəb ilanlar yoxdur, şirrər pələnglər yoxdur. Cındır-cındır heyvanlar yoxdur burada məni yemək istəyən. Oh, oh, nə kayfla içir, nə kayfla içir, bir dən baxın. Çayxanada oturub çay içir, elə bil. Oy, belə, buranı xatırlayıram, buranı xatırlayıram. Yox, yox, oralarda timsahlar var, özü oğraşlar elə bir şeydir ki. Oy, cındır! Bilirdim də, bilirdim bu cındır gəlib gedəcək. Buna bax, buna bax, buna bax, buna bax. Fısıldayır əl üstümə. Gözdə, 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 gözdə. Nəsə? Deyirəm də, mən nəsə yemək istəyir burada. Rədd ola burdan. Qırıla burdan. Amıq gəd, amıq. Qırı burdan. Uf, qırdı ayağımı. Qırı burdan, amıq. Rədd ol bilə. Qırıl burdan. Suyumuz bol, yeməyimiz bol. Oy. Amıq qaç, amıq qaç. Meymun qaç. Kiş. Kişdan pet. Çıx bura. Çıx bura kişdan pet, çıx yuxarı. Çıx yuxarı. Hələ ona var, hələ ona. Qaban gəldi. Oh, bir-birini qırdılar. Bir-birini qırdılar. Bu, elə şeylər olurmuş burada, indi yadıma çıxdı. İki dənə heyvanı bir-birinə toqquşdurmaq olur. Prosta bu xiyar əl çəkməyəcək məndən. Oh, deşikdən nəsə tapdım. Deşikə çubuğu soxdum, nəsə tapdım çubuğun ucunda. Oh. Bu nə dala? A, ilbiz. Oğraş ilbiz tapdım. Nəqaş, nə boyda dala o? Yi geçsin görək. Qarın ağrısına düşürür mü görək? Oy bilə, nə pis... Alma yeri oğraş elə bil. Oh, zəhərə qarşı dözümlülük. Yoxla, görmə, bu nə də? Fu bilə, iylənmiş ət. İyilənmiş ət. İyilənmiş ət ye geçsin. Aha, deyir ki, sənə bu nəslindəki meymunlar ət həzm eləyə bilmir. Ay, amıq. Ay, mən yedim həzm eləyəmədim, yemə. Ay, yemə. Yaşqı, mən də yem. Sümük götürdü. Oğraş sümük götürdü. Bilə, mənim məntiqim çatmadı sümük götürməyə. Bu mənim yerimə götürdü. Ooo, kinder sürpriz tapdım. Gözdə görmə. Araşdır görüm. Hala, bu şeydir, vulkan şüşəsi. Vulkanik şüşə. Bundan iti bir alət yaranmalıdır, səhv eləmirəmsə. Hə, dedim də, vulkanik şüşə, obsidian. Obsidiandır ya, nə bilim. Əlimdəki sümüyü kəşf eləmək istəyirəm. Buna baxın. Ox, sümüyə bax. Ox. Nə babat sümük də? Çətin sümük. Çətin sümük. Çətin sümük nə dala? Çətin sümük. Bərk sümük. Burası da bərk sümük. Şöblə, salam, gəlin, təzə bratvamız var, gəl, xoş gəlmisən brat, öz evinə eşin kimi gəl. Öpüşün, görüşün, barışın, dostlaşın. Hari blə, qeyd eləyirik, qonaqlıq, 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 qonaqlıq. İndi bir dənə sual, bu tək meymunu biz nə eləyəcəyik? 20 dənə, 20 dəqiqə Mokoko, qəşək. Meymunumuz pis deyil. Gəl bir dəfəndə Mokoko.
00:13'de başladık. 43'de bitti. 30 yarım saat Mokoko. Qəşəy. Qəşəy. Yarım saat Mokoko bilsiz nədir? Gəlin təkamülə girək. Yataq. Yox, yox, Mokoko yox, yatmaq. Bütün enerjim getdi.